görə Əlcəzairin işğalı bir şilləyə görə baş verib. Mən Fransanı buradan qovan və Əlcəzairin bayrağını dalğalandıran mücahidlərdən idim. Bir oğlan mənə dedi ki, gəl polisi öldürək. O gün mən bomba aparmalıydım. Uşaqları da gilətinlə öldürürdülər. Çünki uşaqlar böyüklərə yardım edirdi. Müstəqilliyə çox az bir vaxt qalanda isə Fransa burada ilk nüvə sınağını həyata keçirib. Sidi Bel Abbasdakı həbsxanadan 150 Əlcəzairli mücahid səhraya gətirilib və onlardan təcrübə siçanı kimi istifadə edilib. Fransa üçün məscidlər təhlükə mənbəyi idi. Ona görə də onları müxtəlif ticarət müəssisələrinə, inzibati idarələrə çevirirdi. Allahu Ekber! Allahu Ekber! Fransa müstəqillikdən sonra da öldürməyə davam edir. il, yəni 1830-cu ildən 1962-ci ilə qədər Fransanın işğalçılıq siyasəti altında olan Əlcəzair azadlıq əldə edən günə kimi çoxlu sayda fiziki, mənəvi və maddi məhrumiyyətlərə, işgəncələrə, terrora məruz qalıb. Dünyada baş verən dəhşətlərin ən dəhşətlilərinin ilk ünvanı da məhz Əlcəzair olub, Fransanın işğalçılıq siyasəti nəticəsində. Müstəqilliyə çox az bir vaxt qalanda isə Fransa burada ilk nüvə sınağını həyata keçirib. Paytaxt Əlcəzairdən 1146 kilometr uzaqlıqda yerləşən Adrar vilayətinin Riqan ərazisində 1960-cı il fevralın 13-də reallaşdırdığı ilk nüvə sınağına Jerboa Blue kod adını verir, yəni mavi səhra gəmiricisi. Mavi sözü Fransanın bayrağındakı mavi rəngə işarə edir. Niyə Fransa nüvə sınağını məhz Əlcəzairdə reallaşdırıb? 1957-ci ildə Fransanın BMT-dəki nümayəndəsi Guillaume Georges BMT tribunasında çıxış edərək deyib ki, Fransanın nüvə proqramı Əlcəzair səhrasında icra ediləcək. Çünki orada heç bir həyat əlaməti yoxdur və əhali yaşamır. Partlayış bu zonada böyük çirklənməyə səbəb olub və qonşu dövlətlərin ərazisini belə çirkləndirib. Yayılma radiusu 3000 kilometr olub və Afrikada 26 dövlət bu partlayışdan təsirlənib. 2013-cü ildə təqdim edilən xəritə sübut edir ki, partlayışın fəsadları çox böyük olub. İlk partlayışdan sonra Fransa daha 3 yerüstü partlayış törədib. Bunları ağ siçan, qırmızı siçan, yaşıl siçan kod adı altında edib. Digər partlayışlarda isə Fransa Əlcəzair insanlarını sınaq niyyəti ilə istifadə edib və bu məqsədlə Sidi Bel Abbasdakı həbsxanadan 150 Əlcəzairli mücahid səhraya gətirilib və onlardan təcrübə siçanı kimi istifadə edilib. İndi orada radiasiya var. O yerlərdən götürülən analizlər bir daha sübut edir ki, nüvə partlayışlarının ziyanları hal-hazırki dövrə qədər davam edir.
Həmin yerlərdə indi də xeyli sayda nüvə tullantısı var. Fransa o tullantıları yığmadan oranı tərk edib. Orada yaşayan cəmaət özləri də bilmədən həmin maddələrdən istifadə ediblər və bu da onların səhhətinə mənfi təsir edib və xeyli sayda qurbanlara gətirib çıxarıb. Biz indiyə kimi də nüvə tullantıları xəritəsini əldə edə bilməmişik. Fransa onları bizə verməkdən imtina edir. Bu tullantılar təbiətə, heyvanlara, su mənbələrinə mənfi təsir edir. Bildiyiniz kimi, bu nüvə partlayışı baş verdikdə bir neçə təhlükəli maddələrin yayılması prosesi olub və bunlardan biri plutoniumdur. Plutoniumun qalma müddəti fizika qanunlarına görə 24110 ildir. Başqa bir maddə olan silisiumun qalma müddəti isə 30 ildir və bu maddələrə istənilən nüvə partlayışı olan məkanlarda rast gəlmək mümkündür. Biz bu partlayışın baş verdiyi Hoysala məntəqəsinə nəzərə saldıqda deyə bilərik ki, bura əvvəllər əkin sahəsi idi. Burada taxıl əkilirdi. Partlayış nəticəsində buradakı heyvanlar və bitki örtüyü yox olub. Sınaqdan dərhal sonra Fransa prezidenti General Charles de Gaulle ictimaiyyət qarşısında çıxış edir. Çox yaşa Fransa deyir və bu möhtəşəm uğura görə hamıya ürəkdən təşəkkür edir. Bununla da Fransa nüvə silahları olan ölkələrin seçilmiş klubuna daxil olur. Fransa atom silahlarını gizli şəkildə istifadə etmək və digər ölkələrlə rəqabət aparmaq məqsədi ilə Sahara səhrasında 2 nüvə bazası inşa edir. O zaman jurnalistlərin hadisə yerinə getməsinə icazə verilmir və mətbuat yalnız bir şahidin verdiyi məlumata əsaslanır. Yaxınlıqda yaşayan 30 minə yaxın insan, eləcə də ərazidə çalışan fransız mütəxəssisləri nüvə sınaqlarının məhvedici təsirinə məruz qalır. Radioaktiv çöküntülər nəticəsində yerli əhali arasında dəri və daxili orqan xərçəngi, kör olma, doğuş qüsurları kimi xəstəliklər yaranır və sürətlə çoxalmağa başlayır. Təşəvvühət xilqiyyə, nəs firqən. Həmin yerlərdə indi də anadan gəlmə şikəst uşaqlar doğulur və bu çox təhlükəlidir. Eyni zamanda çox böyük miqdarda xərçəng xəstəliyinə səbəb olub. As a science researcher, bir tədqiqatçı kimi Fransadan, eyni zamanda beynəlxalq ictimaiyyətdən tələbiniz nədir? International community. 1996-cı ildə Əlcəzair Fransanın nüvə dosyası məsələsini qaldırdı. Həmin vaxtdan etibarən Fransa bəzi arxivlərini açdı. Amma 2008-ci ildə Fransada qəbul olunan arxivlər haqqında qanuna əsasən nüvə arxivləri birdəfəlik bağlandı. Baxmayaraq ki, Əlcəzairin bu barədə tələbləri tamamilə aydın idi. İlk növbədə bu nüvə cinayətlərini Fransa etiraf etməli idi. İkincisi üzr istəməli idi və üçüncüsü isə bu hadisələrin minlərlə qurbanına təzminat ödəməli idi. Həmçinin də beynəlxalq qanunlara əsasən nüvə sınağından zərər görmüş yerlərin bərpası ilə məşğul olmalı idi və bu məsələni Əlcəzair tələb edirdi. İndiyə kimi Fransa bizə bu işdə heç bir yardım etməyib, hətta nüvə tullantılarının xəritələrini belə təqdim etməyib. Fransaya qarşı olan bu mübarizə sona kimi davam edəcək. Çünki nüvə partlayışları nəticəsində əmələ gələn ziyanı yox etmək üçün adi vasitələr kifayət etmir. Çox yüksək səviyyəli texnologiyadan istifadə etmək lazımdır. Nüvə partlayışları nəticəsində baş verən vulkanlar hələ də davam edir. Fransanın Blue Jerboa adlı ilk nüvə sınağı 1945-ci ildə Amerika Birləşmiş Ştatlarının Yaponiyanın Hiroşima şəhərinə atdığı bombadan 4 dəfə güclü olub. Ümumiyyətlə 1960-cı ildən 1966-cı ilə qədər Fransa Əlcəzairin Sahara səhrasında 4 atmosfer nüvə sınağı və daha 13 yeraltı sınaq keçirib. Deyilənlərə görə Əlcəzairin işğalı bir şilləyə görə baş verib. 1827-ci ildə Əlcəzair hökmdarının sarayına gələn Fransa səfiri ondan borc və borc faizlərini tələb edir. Bundan qəzəblənən hökmdar Fransa səfirinin alnına balaca bir şillə vurur. Səfir özünü təhqir olunmuş hesab etsə də heç nə demədən sarayı tərk edir. 3 ildən sonra 1830-cu ildə Əlcəzairi işğal edən Fransa bunu bəhanə gətirir. Və bu şillənin bəhanəsi 132 illik kolonializm dövrü boyunca saysız-hesabsız faciələrə səbəb olub. Sadaladıqca bitməyən faciələrə. 1954-1962-ci illərdə Əlcəzair müharibəsi zamanı Fransaya qarşı mübarizədə 1,5 milyon insan şəhid olub və Əlcəzair tarixə 1,5 milyon şəhid ölkəsi adı ilə düşüb. Ümumilikdə isə müstəmləkəçilik dövründə 5 milyondan çox Əlcəzairli Fransanın məkirli niyyətini qurban olub.
Fransa azğınlığına qarşı mübarizə aparan 92 yaşlı mücahid Abdullah Debağ Aralıq dənizinin sahilindəki evində qürur duyduğu xatirələri ilə baş-başadır və hər sorana ömrümü boş yaşamadım deyir. عندي صديقتي سمعت تركت كل شيء هذا. Orduda 2 dostum var idi. Hər şeyi atıb vətən naminə dağlarda vuruşurduq. Orada yemək, içmək, rahatlıq yox idi. Ancaq fransızlara qarşı müharibə, yenə də müharibə əzmi var idi. وكان الحرب ضد فرنسا. Siz öz məqsədinizə nail oldunuz bir Əlcəzair vətəndaşı kimi, döyüşçüsü kimi. جيش التحرير اللي انضميت له انا جيش التحرير. Azadlıq ordusunun tək niyyəti Əlcəzairin azadlığı idi. Məqsəd Əlcəzairi Əlcəzairlərə qaytarmaq idi. Fransızları öz bayraqları ilə birgə ölkədən çıxarmaq idi. نخرجوا فرنسا نخرجوها. Sizin üçün, sizin ölkəniz üçün azadlıq nədir? الحرية لما ما يكونش واحد يتحكم فيك. Azadlıq odur ki, sən hiss edirsən ki, kimsə sənə hökmranlıq etmir. Azadlıq çox qiymətlidir, qanla qazanılır. İnsanlar bu müstəmləkətçilərə qarşı çıxır və onları ölkədən qovur ki, bu ölkənin gələcəyi özlərindən sonrakı nəslə qalsın. Mən Fransanı buradan qovan və Əlcəzairin bayrağını dalğalandıran mücahidlərdən idim. Məndə belə bir his var ki, bu işi Allah yolunda etmişəm. Mən mənəvi baxımdan xoşbəxt və rahatam. Əlcəzair bayrağını görəndə deyirlər: Abdullah Mücahid, siz bacardınız. Fransız bayrağı artıq ölkəmizdə mövcud deyil. Biz onların ayağı altındaydık. Allaha həmd edirəm ki, bu yolda müharibə və cihad etdim. Övladlarım səhərlər gözlərini açanda Əlcəzair bayrağını görürlər və deyirlər ki, ata, çox sağ ol. ويقولوا شكرا بابا. Əlcəzair müharibəsi zamanı tez-tez kafelərdə, konsert salonlarında, bir sözlə fransızların toplaşdığı kütləvi yerlərdə partlayışlar baş verirdi. Şübhə doğurmamaq üçün fransızlar kimi geyinən, fransız saç üslublu gənc və yeniyetmə qızlar bu bombaları həmin məkanlara qoyurdular. O qızlardan biri Jasmin Belkasam idi. Könüllü olaraq vətənin müdafiəçilərinə qoşulan Jasmin günlərin bir günü partlayış zamanı yaralanır və ayaqlarını itirir. Mən dağlara getmək istəyirdim, mübarizə aparmaq istəyirdim. Yaşım da çox az idi və bir dəfə polis buradakı evimizə gəlib məni axtardı. Mən ərləri həbsdə olan ailələrə pul aparırdım. Polislər gəlib qonşularımdan məni soruşanda, qonşularım deyiblər ki, güya dağlara getmişəm və orada da ölmüşəm. Bir ay dağda qaldım. Bir oğlan mənə dedi ki, gəl polisi öldürək. O günü mən bomba aparmalı idim. Amma öncə şəhərə getdim, bıçaqla getdim. Bir polisi və bir hərbçini öldürdük və geri döndük. Apardığınız mübarizəyə görə peşman deyilsiniz. Xeyr, müstəqilliyimizi əldə etməsəydik, bəlkə təəssüflənərdim. Allaha şükür olsun ki, biz müstəqilliyimizi qazandıq. Müstəqil olmasaydıq, yəni çoxdan üzüntüdən ölmüşdüm. Bilirsiniz, nəsə qurban verməlisiniz. Bütün ölkələrdə belədir. Müstəqilliyinizi qazanmaq üçün qurban verməlisiniz. Mən məhkəmə qarşısına çıxanda hakim mənə demişdi ki, siz 10 il fasiləsiz məcburi işləməlisiniz. Cavab verdim ki, cənab hakim, mən işləmək istəyirəm, amma necə işləyəcəyəm, axı ayaqlarım yoxdur. Zaldakılar qəhqəhə çəkib güldülər, özləri də pis vəziyyətə düşdülər və həbsxanada 4 il qaldım. 15 qız idik orada, biz orada bir qalırdıq. Eyni otaqda yemək yeyirdik. Mənə Minuşa deyirdilər. Ərəb dilində Minuşa pişik balası deməkdir. 4 ildən sonra müstəqil olduq və bizi buraxdılar.
Əlcəzair vətəndaşları üçün müstəqilliyin mənası nədir? Biz azadıq. Bizi düşmənimiz nəzarət altına salmışdı. Əlimizdəki hər şeyi almışdılar. Biz qul kimi idik. Amerikada qara dərililər kimi. Biz də burada qara deyildik, amma onlar üçün qul idik. Məsələn, sizin eviniz var və siz evinizə gedə bilmirsiniz. Sizi evinizdən qovurlar. Siz qul kimisiniz və sizi bu cür qəbul edirlər. Siz necə bunu qəbul edərdiniz? Ona görə də biz etmədik. Əlcəzairdəki fransızlar bizimlə işləyirdilər və deyirdilər ki, bu edilənlər doğru deyil. Onlar da Fransa müstəmləkəçiliyinə qarşı idilər. Onların taleyi çox maraqlıdır. Necə oldu? Dostlarım var idi, bizimlə işləyirdilər. Jacques Gut vardı. Onu fransızlar edam etdilər. O da fransız idi, bizimlə işləyirdi. Fransa üçün burada bizə dəstək olan fransızlar ölkəsinə, vətəninə xəyanət edənlər sayılırdı. O cür görürdülər. Onlar düşünürdülər ki, Əlcəzair Fransanın olmalıdır. Bilirsiniz nə qədər adamı, qadını edam etdilər, ölüm hökmü verdilər? Onlar qadınlara qarşı zorakılıq da edirdilər. Bəzi qadınları zorlayırdılar. Həbsxanada edirdilər bunu. Mənim başıma gəlməyib bu, xoşbəxtlikdən. Amma bəzi qadınlar, bəli, hərbçilər tərəfindən zorlanmaya məruz qalırdı. Fransanın Əlcəzairdəki müstəmləkə cinayətlərindən biri də minalarla bağlıdır. Müharibənin sonuna yaxın Əlcəzairin şərq və qərb sərhədləri boyunca təxminən 10 milyondan çox mina bastırılır. Həmin minaların indiyədək 7300 Əlcəzairlini ömürlük əlil etdiyi söylənilir. Ölkəmiz minaları təmizləməyə 50 il sərf edib. Bu iş üzündən çox pul və çox vaxt itirdik. Sonuncu dəfə minalar 2012-ci ildə çıxarılıb. Əlcəzair hökuməti Fransadan minaların xəritəsini tələb edir. Fransa heç nə verməyəcək. Nə müharibə dövründə, nə də onların buradan getməsindən sonra ölənlərin olmasını qəbul etmir. Fransızlara cinayət törətməkdə kimsə çata bilməz. Bəli, minaların sayı 12-13 milyon olub. Mina və alt minalar da olub. Minalardan əlavə elektrik məftilli ərazilər də vardı. STK. Xatırlayıram. Müharibədən həmən sonra, yəni 1962-ci il idi və mən uşaq idim. Əlcəzairə müharibə yetimləri mərkəzinə gətirildim. Böyük minaları təmizləmişdilər, amma balaca minalar qalırdı. O ərazilərdəki çobanlar müstəqillik zamanı böyük minaların təmizləndiyini görürdülər, amma balacaların qaldığını görmürdülər. Ona görə də minaya düşürdülər, əlləri, ayaqları qopurdu. Biz də kəndimizdə olanda partlayışlar eşidirdik və bilirdik ki, ya uşaq, ya da çobana nəsə olub. Çünki onlar minaların təmizləndiyini düşünərək oralardan keçməyə çalışırdılar. Müstəqillikdən sonraki dövrü deyirəm. Fransa müstəqillikdən sonra da öldürməyə davam edir. Milli Mücahidlər Muzeyi. Muzeyin kolleksiyalarının böyük hissəsi 1830-1962-ci illərdə Fransa müstəmləkəçiliyinə qarşı xalq müqavimət hərəkatına həsr olunub. Burada rəsm əsərləri ilə yanaşı Əlcəzair mücahidlərinin silahları, arxiv materiallar, döyüş əşyaları, fotoşəkillər və sənədlər. Həmçinin müqavimət döyüşündə fransızların xalq hərəkatı iştirakçılarını cəzalandırmaq üçün istifadə etdikləri edam alətləri nümayiş olunur. Hətta xalq hərəkatının 7000-dən çox iştirakçısının şahid ifadələri də toplanıb bu muzeydə. Bütün bunlar real materiallardır, həqiqi materiallardır. Müstəmləkəçilər tərəfindən istifadə edilib və məqsədləri də Əlcəzair xalqından, xüsusən də mücahidlərdən məlumatların alınması olub. Od, alovdan, sudan istifadə edərək müxtəlif üsullarla onları qətlə yetiriblər.
Bu vannanı bizə bir mücahid qadın verib. Fransa müstəmləkəçiləri o qadına bu vannanın içində işgəncə ediblər. Suyu töküblər vannaya və elektrik veriblər. Həmçinin baxın, buradakı digər işgəncə materialları Fransa kolonialistləri tərəfindən istifadə edilib. Onlar üçün fərqi olmayıb. Bu qadındır ya kişidir, ya uşaq. Hamıya qarşı eyni işgəncə alətlərindən istifadə ediblər. Fransa işğalçılarının istifadə etdiyi işgəncə üsulları, kişi və qadınlara qarşı cinsi təcavüz, soyuq yerdə uzun müddət çılpaq saxlanılma, məhbusların digər məhbusların işgəncələrini izləməyə məcbur edilməsi, elektrik şokları, su işgəncələri, psixi pozuntulara səbəb olan dərman və iynələrdən istifadə edilməsi, siqaret, qızdırılmış metal əşya və məşəllərlə bədənlərin yandırılması, dırnaqların çıxarılması, dəridə iti alətlərlə yara yerlərinin açılması, dəyənək və tüfənglərin qundaqları və ya rezin borularla amansızcasına döyülməsi, parlaq işıq və ya güclü səs-küy altında uzun müddətli oyaq saxlanılması və nəhayət, Əlcəzair mücahidlərinin yeri tibli yox olması. Əlcəzairin Milli Mücahidlər Muzeyində sərgilənən eksponatlar arasında gilyotin də var. Gilyotin Fransanın müstəmləkə silahı, baş kəsən edam aləti olub. 1789-cu ildə Fransada ixtira olunan güya ağrısız, dırnaqarası, humanist və effektiv edam cihazı sayılan gilyotin 1843-cü ildə Əlcəzairə gətirilib və müstəqillik mücadiləsi zamanı müqavimət döyüşçülərinin edamı üçün istifadə olunub. They killed children by guillotine because they helped their families. Onlar uşaqları da gilyotinlə öldürürdülər. Çünki uşaqlar ailələrinə, mücahidlərə yardım edirdilər bu mübarizədə. Atalarına, analarına, mücahidlərə kömək ediblər. Buna görə də uşaqları gilyotinlə öldürürdülər. Yaşlıları da. Necə düşünürsünüz? Fransa səlahiyyətləri niyə bu alətdən istifadə edib? Because they don't have a choice near Algerian people. Çünki seçimləri olmayıb Əlcəzair xalqına qarşı. Əlcəzair xalqı çox güclü olub. Bütün gücündən istifadə edib. Bir-birlərinə yardım ediblər. Sadəcə materiallarla belə bir-birlərinə yardım ediblər. Sample materials also. كذلك ما يمكن أن نقوله أنه الشعب الجزائري Əlcəzair xalqı mənəvi və ruhi baxımdan bu muzeyə çox bağlıdır. Çünki o özünü, mübarizəsini, əcdadlarını burada nümayiş etdirilən tarixi eksponatlarda görür. Bunlar Əlcəzair tarixini əbədiləşdirir. تخلد تاريخ الجزائر. الآن لدينا ما يقارب 45 ألف şəhədə həyyə. Hazırda bizim 25-45 min arası canlı şahidimiz var. Ona görə də bir çox məsələlərdə Milli Mərkəzimizin mühüm vəzifələrindən biri məktəblərdəki tarix kitablarında bunları qeyd etməkdir. Bunlar hamısı inqilabi hadisələr və müxtəlif dillərdə milli azadlıq hərəkatlarına istinad edir. Eyni zamanda bu, milli xatirəni qorumaq məqsədi ilə görmə və eşitmə ilə əlaqəli olan bütün texnoloji vasitələrdən istifadə edilir. İndiyə kimi inqilabın tarixi ilə bağlı 12 uzun metrajlı film çəkmişik. الاحتلال المقاومة الشعبية الحركة الوطنية وثورة التحرير. Çili, İtaliya, Vyetnam, Tunis daxil olmaqla onlarla ölkə ilə tərəfdaşlıq edən Əlcəzair İnqilabının Dostları Beynəlxalq Assosiasiyasının missiyası Fransa kolonializmi dövründə baş verənlər haqqında dünya ictimaiyyətinə həqiqətləri çatdırmaqdır. Biz xarici ölkələrdə öz bürolarımızı açırıq və bunda da əsas məqsəd inqilabi dəyərlərimizi xaricdə təbliğ etməkdir.
Bizim burada əsas məqsədimiz Əlcəzairin inqilabi dəyərlərini təbliğ etmək və gələcəkdə Azərbaycanı da bu təşkilatı dəvət etməkdir. ندعو أذربيجان لتعمل معنا إن شاء الله. Əlcəzairin məşhur tarixi məkanı kasabanın dar küçələrində divarlara Fransa işğalçılarına qarşı mübarizə aparan qəhrəmanların, mücahidlərin rəsmləri çəkilib, sözlər yazılıb. Bu küçələr də o dövrün həm tarixi şahidi, həm də qəhrəmanı sayılır. Çünki müharibə zamanı bu küçələrdən keçən fransız polisi əskəri çox vaxt oradan sağ çıxmırdı. Eyvanlarda gizlənən qadınlar onları daşkəsəklə, silahla öldürürdülər. لما دخلت فرنسا إلى هنا 1830-cu ilə kimi Əlcəzairdə əhalinin 80%-dən çoxu oxuyub yazmağı bilirdi və bu faiz nisbətinə görə hətta Fransadan irəlidə idi. İşğalın ilk təsiri təhsildə özünü göstərdi. Ərəb dilində təhsil qadağan edildi. Məscidlər dağıdıldı, kilsəyə və ya hərbi barikadalara çevrildi. Nazirlik Fransanın müstəmləkə dövründə götürdüyü maddi-mənəvi əşyaların və incəsənət faktlarının qaytarılması və kompensasiyası ilə bağlı nə edir? Bizim mədəni irsimizə aid nümunələrin geri qaytarılması dövlətimizin əsas siyasətlərindən biridir. Bu, bir növ bizim suverenlik məsələmizdir. Müstəmləkə dövründə Əlcəzairdən qaçırılmış bütün maddi mədəniyyət nümunələrinin geri qaytarılması vacibdir. Fransa mütləq müstəmləkə illərində qarət etdiyi bu nümunələri bizə geri qaytarmalıdır. Bunların içərisində Fransa muzeylərində əlyazmalar, inqilabçıların kəllə sümükləri var və bunların içərisində mühüm mədəniyyət nümunələri də var ki, bunlar da mütləq geri qaytarılmalıdır. Əlcəzairdə qarət olunmuş 22 muzey var və hökumət bu məsələni nəzarətdə saxlayır. Əlcəzair hökuməti mədəniyyət nümunələrinin geri qaytarılması barəsində olan beynəlxalq qanunlara böyük hörmət qoyur. Fransız müstəmləkəçiliyi dövründə bir çox məscidin dağıldığı deyilir. Bəziləri hərbi kazarmalara, kilsələrə və ya inzibati binalara çevrilib. Digərləri isə müqavimət mərkəzlərinin qarşısını almaq üçün bağlanıb. Nazirlik bununla bağlı hansı tədbirləri görür? Fransa məscidləri təhdid eləyirdi. Onları müxtəlif ticarət müəssisələrinə çevirirdi. İndi Əlcəzair hökuməti həmin zərər görmüş məscidlərin yenidən qurulması yönündə böyük işlər görür. Bu sahədə biz hazırda onlarla məscidi təmir edirik və bunlardan bəzilərini mədəniyyət mərkəzinə çeviririk. Kolonializmin ilk illərində müstəmləkəçiliyə qarşı çıxan, işğalçılar tərəfindən güllələnən və başı kəsilən 24 döyüşçünün kəllə sümüyü elə həmin vaxt eksponat kimi Fransaya, Paris muzeyinə aparılır. 150 il muzeyin ziyarətçilərinə nümayiş etdirilir. 150 ildən sonra 2020-ci ildə Əlcəzair hökumətinin araşdırmaları və tələbi nəticəsində kəllə sümükləri Fransadan repatriasiya edilir və Əlcəzairin dövlət müstəqilliyinin 58-ci il dönümündə İl Əliyə qəbristanlığında torpağa tapşırılır. Bəzi mənbələr Fransa tərəfinə saxtakarlıq edərək təqdim etdiyi kəllə sümüklərinin həmin döyüşçülərə aid olmadığını iddia edir. Ölkənin müstəqilliyinin 4-cü il dönümündə İtaliyalı rejissor Əlcəzair döyüşü adlı film çəkir. Film burada, Kaspada çəkilir. Filmdə rol alan gənclərin əksəriyyəti məhz Fransa müstəmləkəçiliyinə qarşı mübarizə aparan gənclər idi. Bu film 1971-ci ilə qədər Fransada nümayiş olunmur, yəni qadağan olunur. 1956-57-ci illər döyüşünü əks etdirən film bugün də siyasi aləmdə kifayət qədər çəkiyə malikdir. Əlcəzair Fransanın bir parçası, onun dənizarxası ərazisi sayılsa da, onlara Fransa vətəndaşlığı verilmirdi. Əvəzində onlar məhdud hüquq və imtiyazlara malik fransız subyektləri hesab olunurdu. Vətəndaşlıq ilk növbədə Əlcəzairə köçən minlərlə Avropalıya, xüsusilə də fransızlara verilirdi. Nəhayət müstəqilliyini zorla alan Əlcəzair bu prosesə bir dəfəlik son qoyur. Eyni zamanda 1962-ci ilin may-iyun aylarında 100 minlərlə fransız ölkəsinə repatriasiya olunur. Əlcəzair Əlcəzairlərin oldu. Əlcəzairin mərkəzi küçəsindəyik. Mərkəzi küçədə yerləşən bax bu ağ binalarda
vaxtilə müstəmləkə dövründə yalnız fransızlar yaşayır. 1962-ci ildə Əlcəzair müstəqillik qazandıqdan sonra fransızlar repatriasiya olunur və Əlcəzairlər bu binalarda yaşamağa başlayırlar.